Salam əziz şagirdlər, əziz balalar, başlayaq bir başa testə. Birinci, x-in hansı qiymətində bu ifadənin mənası var? 2x-12-nin oq mənası olar ki, 0-dan böyük bərabər olsun. Buradan 2x böyük bərabər olanadan 12 keçir, o tərəf olur 12-dən. X böyük bərabər, 12-ni bölürəm 2-yə. X böyük bərabər olur 6-dan. 6-dan böyük bərabər, yəni 6-dan müsbət sonsuzluq. Sonra ikinciyə. Aşağıdakilərdən hansı doğrudur? Baxın bura. Kök ətdə 25 verim. Kök ətdə 5-in kvadrat düzdür mü? 25 5-in kvadrat kökə aparır, qalır 5. C variantı. Üçüncüyə baxaq. Kök ətdə 18, üstəyə kök ətdə 58. Çıx kökdə 81. 81 demək 18 qaldı yerində. Üstəyə kökdə 58. 81-dən kök çıxır 9. 58-dən 9 çıxır, gəlir 49. 49-dan kök nəsə çıxır? 7. Bunun cavabı olur 7. 18 üstü 7, 25. 25'den ne kök? 5 çıxır. D variantı. Dördüncü. 40 vur 250. Çıx kök ətdə 8'in kvadratı. Vur kök ətdə mənfi 6'nın kvadratı. Bakın kvadrat kökü aparır. Kvadrat mənfinin müsbəti yer onsuz da. Mənfi. Mənfinin üzerinde kvadrat varsa müsbətdir. Kvadrat mənfini aparanda özü getmir. Ama kvadrat kök aparanda özü getdi. 40'ı vururam 250. 4 dəfə 25, 100. 2 dənə 0 yanına. Çıx 8 vur 6. Bu 10.100'ün kvadratıdır. Düzdür mü? Kvadrat kök apar. Çıx 8 dəfə 6, 48. 100'dən 48 çıxırıq edir 52. B variantı. Beşinci. On altı vur, üç vur. 15 çıx, üç vur, 12. 3 vur 12 kök altta. 36'da. 36 altının kvadratı. Kvadrat kök apardı 56. Bu birinci iş. İndi 15, 16'dan sonra burada. 15'dən çıxıram bak bunun cavabını, yəni altını. Və kökün içərisindədir. Elə də 9. 9'dan kök çıxdı 3. 16 vur, 3 vurulsun. Bunun cavabı nə oldu? Oldu 3. 3 vur 3, 9. 16 vur, 3 vur 3, 144. 144 də kökdə 12'nin kvadratıdır. Cavab elə də 12. C variantı. Biraz karışır. Onda bunu ayrıca belə yazaq geçsin. Biraz işimiz də asadlaşsın. 6-cı. 24 üstü gəl. 5 kökdə 33 çıx. 2 vur 32. Deməli, əvvəl bunu həll edək. Düzdür. Kökdə 33 çıx. 2 vur 32 64 dedir. Düzdür mü? 64 neçənin kvadratıdır? 8'in kvadratıdır. Kvadrat kök aparır 28. 33 çıx bunun cavabı oldu 8. 25. 25 de bilir ki 5'in kvadratıdır. Kvadrat kök apardı qaldı 5. Demir ol ki 24 üstə gəl. 5 vur. Bunun cavabı oldu 5. Üstü 5 daha 5, 25 edir. O deyir 24 üstü 25, 49. 49 7'nin kvadratı da. Kvadrat kök yapardı, kaldı 7. Yedinci, 2'de 1 vur kök etdi 32'nin
kvadratı. 1'in kvadratı 1. 2'nin kvadratı 2 niyeti. 1'in kvadratı bu çökette 32'nin kvadratı. Hamısını adı kvadratı. Kvadratı çok yapardı. 4'te 1 vur. 32. 32'nin 4 yedir kalır 8. D var ya. Sıfırdan %25, sıfır tam anda 5'in kvadratıdır. Bu sıfır tam anda 9'un kvadratıdır. Bu da sıfır tam anda 3'ün kvadratı. Kvadrat kök yaparır. Sıfır tam anda 5 üstüge, sıfır tam anda 9 üstüge, sıfır tam anda 3 çıxı daha doğrusu. 5, 9, 14 çıxış. 1 tam anda 1. 9'uncuya bakalım. 0'dan %81, 0,19'un kvadratı. Bu 0,7'nin kvadratı. Kvadrat kök yapardı. Bu 1,6'nın kvadratıdır. Kvadrat kök yapardı. Bu da 1,2'nin kvadratı. Kvadrat kök yapardı. 0,19 de gel. 0,7, 1,6 çıx, 1,2. 1,6'dan 1,12 çıxır. 0,14 toplayanda değil 1,6. 1,6'ın 0,4'e bölür 54. Vesselam. İyi bende.